Bu 1537 hektarın 250 hektarı Kəlaxan ərazisində əkilib. Demək ki, çox zəhmətçi və zəhmət tələb edən bitkidir. Lerikin bir neçə birindi olmağını bir də kartof bitkisidir. Və əhali bu fermerlərdə kömək məqsədində dövlət tərəfindən hektara 280 manat subsidiya ödənilir. Bu da ki, fermerlərə kömək məqsədinə məhsullarlığa və yəni gübrən götürməsində kömək olur. Torpaqlarımız buğda, arpa, kartofçuluq üçün, yəni istifadə eləmək üçün əlverişli olduğuna görə də biz arpa buğda biçinini yeni bitirmişik. Hal-hazırda kartoşkanı çıxartma mövsümündəyik. Məhsulumuz boldur, yaxşı sentiner var. Biz ümumilikdə 5 hektar kartof əkmişik qardaşlıqda, 3 qardaşıq. Bir də məhsuldarlıq da yüksəkdir. Haradasa 50%-ə qədər fərq var. Məhsulumuzu Lənkəran bazarında sifarişlərimiz var, oradan sifariş edirlər, satırıq. 60-65 qəpik arası dəyişir məhsul. Əlimizdə qalmır məhsulumuz yaz aylarına qədər, aprel ayına qədər qalır məhsulumuz. Gübrələrdən az istifadə edirik, təbii yerləşdirir, normalara uyğun olaraq. Bakı bazarından sifarişlərimiz var.